Amma məntiq nədir Siyavuş bəy? Yəni konkret olaraq əgər siz demişkən nazirlik böyük bir qurumdur, böyük bir strukturdur və burada maştabı böyük təbii ki korrupsiyalar baş verir. İcra hakimiyyətində daha kiçikdir, bələdiyyələr daha kiçikdir, nazirlikdə də məntiqi daha böyükdür. O baxımdan nəzərə alanda yəni nazirin bu boyda böyük əməliyyatlardan xəbəri olmaya bilərdimi? Çünki əgər biz böyük binaların, tarixi binaların sökülüb yerində göydələnlər tikilməsindən danışırıqsa, bunu sevinç bilir, bunu sıravi insan bilir. Nazir Əbülfəz Qarayev necə bilməyə bilər? Və yaxud da ki, dediyim kimi, böyük-böyük pullardan söhbət gedirsə, nazirin bunu bilməməsi məntiqlə mümkündür mü? Bulmaz, bulmaz, təbii ki, bu məsələni aydınlaşdıracaq hüquq mühafizə orqanları. Yəni, onu biz, məsələn, aydın, elə, məsələn, orada ayrı-ayrı, məsələn, strukturlar var. Götürək ki, dövlət belə qoruqlarının da, mədəni qoruqların mühafizəsi və bərpası. Bu, tamam, ayrı bir strukturdur, düzdür, nazirliyin tərkibinə daxildir, amma strukturun rəhbəri var. Yəni, bunlarla bağlı yenə deyirəm ki, aydınlaşacaq ki, kimsə cavab deyilik daşıyırsa, məsuliyyətdə cavab verir. Yəni, cənab prezidentin konkret qoyduğu məsələ ondan kimliyindən asılı olmayaraq və bu fikri dəfələrlə təkrar edib cənab prezidenti, kimliyindən asılı olmayaraq, tutduğu vəzifəsindən asılı olmayaraq, mövqədən asılı olmayaraq məsuliyyətdə cavab verir. Siyasi mədəniyyət nə deyir, Siyavuş bəy? Siyasi mədəniyyət indiki halda tələb edirmi ki, nazir ən az indiki dönəmdə istifa versin? Dünyanın bir çox ölkəsində bu cür hallar baş verəndə dərhal istifa verilir və araşdırmalar aparılır. Yəni, bizdə hələ, biz mərhələ-mərhələ gəlib bu məsələlərə yaxınlaşırıq ki, məsəl üçün, götürək ki, kimi, başqa bir tərəfim mən götürürəm, kimi bu və ya digər şəkildə rüşvət üstündə, korrupsiya üstündə və yaxud da ki, cinayət üstündə işdən çıxarsan, gedir qoşulur müxalifət. Dünyada amma başqa bu formatdadır. Deyir ki, məsələn, mən bu siyasətlə razı deyiləm, o baxımından mən öz vəzifəmdən istifa verib, keçirəm müxalifədə və başlayıram özümün düşüncəm tərzində, formasında təşriflər və rəylər əsasında fəaliyyətimi davam elətdirmə. Məsələn, Azərbaycan artıq 29 ildir, müstəqildir və müstəqillik dövründə belə hal Azərbaycanda olmuyor. Ancaq vəzifəsindən azad olunduqda, məsuliyyətə cəlb etdikdə, vətəndaşı incitdiyinə görə, rüşvət aldığına və digər məsələlərə görə biz bunu şahid edirik. İstər səfərə olsun bunun, istər digər diplomatik nümayəndəlikdə çalışan olsun, istər başqa-başqa sahələr də olsun ki, işlədiyi vaxtda hələ mən rast gəlməmişəm ki, Milli Məclisin üzvü olsun ki, orada bəyanat versin ki, mən bu siyasətlə razı deyiləm, mən keçirəm müxalifədə və bu istiqamətdə fəaliyyətimi davam edirəm.